Astara və Lirik rayonları sərhəddində, qərb-şərq istiqamətində uzanan dağ silsiləsinin üzərində Nudiz Qala adlı Çılpaq Qaya bu dağların seçilən zirvələrindən biridir. Çılpaq Qayanın 25-30 kvadrat metr olan üst səthi üfüqü meydançadan ibarətdir. Qalanın şimal yamacı və onun ətəyindəki sahədə arasında şirli qab hissələri olan saxsı nümunələrə rast gəlinir. Tapıntılara əsasən bu ərazi eramızdan əvvəl 1-ci minilliyin sonundan bizim eranın 2-ci minilliyinin əvvəllərinə qədər vaxtaşırı istifadə olunub. Nudiz qaladan qərb-şərq istiqamətində 150 metrlik ərazidə onlarla kurqana rast gəlmək mümkündür. Muzeylər məskəni adlandırılan əsrarəngiz Sım kəndi Astaranın ən yüksək qədim yaşayış məntəqələrindən biridir. 9-10-cu əsrlərə aid olan Sım yaşayış yeri ölkə əhəmiyyətli tarixi abidədir. Kənddə tərkibi minerallarla zəngin 70-dən çox bulaq, hündürlüyü 25-30 metrə çatan 2 şəlalə, 20-yə yaxın qəbristanlıq var. Kənddən keçən mərkəzi yol boyunca müxtəlif yerlərdə orta əsrlərə aid qəbristanlıqların qalıqlarına təsadüf olunur. Bəzi yerlərdə bu rayon üçün xas olan pilləvari qəbrüstü daşlar qalmaqdadır. İlkin arxeoloji qazıntılar Sımda yaşayışın eramızdan əvvəllərə gedib çıxdığını göstərir. Sım qayalar məskənidir. Kəndin ortasında, eləcə də hər həyətdə nəhəng qaya parçaları durur. Kənd üzəri mixi yazıları ilə dolu qayalarla əhatə olunub. Mürəkkəb formalı böyük daşlardan birini yerli sakinlər Padşah taxtı adlandırır. Oturduğumuz bu daş Şahın Səhra divanxanasıdır. Divanxana, yəni Şah orada müəyyən cəzalar verirdi, fərmanlar verirdi, qərarlar qəbul edirdi. Öz vəzir vəkili ilə oturdu, Şah yuxarıda oturarmış. Bu da onun o vəzir vəkillərin yerləridir. Burada da yer var, indi torpaq da gəlib biraz tutub. Ki cəzalandıranda Şahın burada iki dənə dustaqxanası olub. Biri bizim sağ tərəfimizdə daş görünür, ona bal qayası deyirlər, bal qayası. Ondan o tərəfə ona dustaqxana deyirlər. Yəni o zindan olub da, təbii zindan. Daş, mağara formasındadır. Külli miqdarda olan sümüklər də onu sübut edir. Və kimi həbs uzun müddətli və yaxud ölümünə müəyyən vaxt qalmış, ora göndərilmiş. Amma birbaşa Şah buradan, bu 56-cı ildə tufan olub, leysan yağdı. Burada hiss də olunurdu, bir də pillələr vardı. O adamı cəzalandı, buradan atırdılar. Sımda tarixi yerlər, görməli yerlər çoxdur.